Bu günlərdə Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Dağlı Qarabağ münaqişəsi ilə bağlı məlum açıqlaması oldu. Siz bu açıqlamadan sonra rəsmi Bakının münasibəti heç də bir mənalı qarşılanmadı. Qarabağ Komitəsi üzvü kimi sizin buna münasibəti necədir? Bu açıqlamanı bir xatırladınız, zəhmət olmasa. Yəni... Münaqişənin həllində Dağlı Qarabağ xalqı iştirak eləməlidir. Bu Lavrovun bilirsiniz ki, soyadı, əvvəlki soyadı Kələntəryandı. Yəni Sergey Lavrovun bu təbii ki, hansı vaxtda kimin olmağının asılı olmayaraq hər zaman Rusiyanın istər Xarici İşlər Nazirliyi, Rusiyanın bütün diplomatiyası, siyasəti, hərbi vəziyyəti və münasibəti hər zaman Ermənistanın tərəfdarı kimi, sahibi kimi çıxış eləməkdir. Ona görə də bu məsələ indiki halda bu yeni bir diskussiya açılıb Azərbaycanda ona bənzər bir məsələdir. Heç bir halda Lavrovun və Minsk qrupuna daxil olan digərlərinin dedikləri, həmsədrlərinin dedikləri Azərbaycan əleyhinə olduğuna görə Azərbaycan üçün məqbul sayıla bilməz. Azərbaycanın diplomatiyası dişsizdir deyə, Azərbaycanın xarici siyasəti uğursuzdur deyə Azərbaycandan cavab gözləmək də doğru deyil. Ona görə də bunu təbii qarşılamalıdır. Azərbaycan insanı son 27 ildə örgəşib belə bir məsələyə. Onun üçün də indi bir gün gələr, Məmmədiyarov nəsə kəkələyə bilər, deyə bilər. Amma o bizim istək və arzularımızı, Azərbaycan dövlət mövqeyini nümayiş elətdirməz. Bu günlərdə elə Slavyan Universitetində 20 yanvar hadisələrin əsas günahkarı olan Primakovun yubileyi sərgisi keçirildi. Buna da bir münasibət, həm cəmiyyətdə də bir münasibət bir mənalı olmadı. Biz bu barədə... Biz cəmiyyət olaraq nə eləməliyik ki, belə halların qarşısını alaq bir dəfə? Cəmiyyət olaraq tələbələr ayağa qalxmalıdır, rektoru qovlamalıdır. Əgər bizim təhsil nazirimiz tədbir görmürsə, Prezident tədbir görmürsə, təhsil nazirliyinə aidiyyatı olan qurumlar və s. tədbir görmürsə, tələbələr öz tədbirlərini həyata keçirmədilər. Tələbələr boykot eləmədilər rektoru. Tələbələr onu universitetə buraxmamalıdırlar. Milli Məclisin üzvlərini, Milli Məclisin o üzvləri ki, var ki, gəliblər orada, deyək ki, o, deyəsən, həm də Primakovla bağlı essay yarışı keçirilib də belə bir konkurs elan olunub, müsabiqə elan olunub və bunu da yazıblar, tələbələr arasında aparıblar, sonra millət vəkillərinin bəziləri iştirak eləyiblər, sonradan təksib elədilər. Bəlkə də gedib indi həkimdən arayış da alacaqlar ki, həmin gün onların sağlamlıq durumu yaxşı olmayıb, heç Milli Məclisə də getməyiblər, olanlar belə deyirlər, biri deyir montajdır, biri deyir başqa məsələdir. Bütün bunların hamısına seçicilər də, tələbələrin valideynləri və tələbələr özləri də münasibət bildirməlidirlər. O millət vəkilləri ki, gedib bu işdə iştirak edə bilər, onları geri çağırmaq kampaniyası başlamalıdır. Biz daha nə etməliyik? Yəni, bəyanat veririk partiyalar olaraq, Qarabağ Komitəsi olaraq bunu deyirik, Azərbaycan Xalq Hərəkatı olaraq digər məsələlər deyirik, amma hər kəs susur burada. Əslində isə gənclik özü bir həvəsində olmalıdır ki, ona belə adamlar rəhbərlik edə bilməz. Belə adamın imzaladığı diplom ona lazım deyil. Belə elmi şuraya belə bir adam rəhbərliyi eləyə bilməz. O kim olur olsun, yapın qadınlar şurasının sədri olmasın, yapın anası olsun. Dəxli yoxdur. Yəni, onu qovmalıdırlar. Baykot eləməlidirlər, piket keçirtməlidirlər. Mən hətta müraciət elədim ki, sürücüsü ondan imtina eləməlidir. O sürücü yəqin ki, bir Azərbaycan vətəndaşıdır da. Deməli də bundan sonra mən sənə sürücülük eləmək istəmirəm. Evlərində, ailəsində bu kampaniya başlamalıdır. O xanımın yəqin yaşlıdır, bir nənədir də. Bir nəvələri var, övladları var və s. var. Bir yoldaşı, həyat yoldaşı ona deməlidir ki, dur deməlidir, sən bununla hara gedirsən? Yəni, bununla siz bütövlükdə bir nəsli, bir ailəni, bir universiteti, bir gəncliyi bütövlükdə təmsil edə bilməzsən. Eləyə bilməzsən. Yəni, bu adamlara bu cür deyilməlidir. Bunların öz dilində danışılmalıdır. Yoxsa bunları aparasan, mühazirə oxuyasan, Primakov kimdir, Primakov o vaxt belə eləyib filan. İndi o gün dünən bir verilişdə mən bir şey eşitdim ki, bir keçmiş baş prokuror maraqlı bir şey deyir ki, mən arayış verdim. O baş prokuror olana qədər bu arayışlar verilib. Primakovun adı 90-cı ildə, da 93-cü ildə yox, 90-cı ildə o komissiya vardı, deputat istintaq komissiyası, özü də Sovet dövründə seçilən deputatların özlərinin məcburən çağırılaraq gətirilmişdi, o Ali Sovet toplaşmışdı, Elmirə Qafarovun rəhbərliyində toplaşmışdı, onu bütün cəbhəçilər gətirmişdilər, o sənədlər var idi, o sənədlər sonradan da
təsdiqini tapdı, komissiyanın rəyi oldu və birbaşa cinayətkarlar, qatı cinayətkarlar və Azərbaycan xalqının düşməni səviyyəsində olan dövləti cinayət törədən Primakovun adı oldu orada. İndi də bir deyirlər ki, bəs biz belə dedik, düzdür, 94-cü ildə təkrar Heydər Əliyev bunu gündəmə gətirmişdi. Məqsəd də Heydər Əliyevin məqsədi də Primakovun adını o cinayətkarların sırasından çıxarmaq idi. Ona da 3 aylıq müzakirədən sonra nail oldu. Primakovun adını oradan çıxartdı. Onun da səbəbi vardı, ona görə idi. İndi mən bilmirəm, Bakı Slavyan Universitetinin rektorunun hansı qohumluq əlaqələri var, onu bilmirəm. Amma bildiyim budur ki, Primakov, Heydər Əliyev Primakovun kurasiyasında olub. Primakov yaxın şərqin bütün siyasətində kurator olubdu. PKK-nın yaradılmasına birbaşa iştirak eləyibdi. Heydər Əliyevin kuratoru olubdu. Heydər Əliyevin övladlarının hansınınsa, dəqiq bilmirəm, ola bilsin Sevin xanımın, ola bilsin İlham Əliyevin elmi rəhbəri olub. Yəni bu qədər bu ailəyə yaxın adam olub filan. Deməli bu Rusiya Mədəniyyət Mərkəzi keçir bu tədbiri. Rusiya Mədəniyyət Mərkəzinin ünvanı, yerləşmə ünvanı Xocalı prospektinin yanındadır. Ana fəryadı abidəsi o prospektdə Xocalı soyqırımına abidəçi qoyulmayıb oradadır. Və hamısı da rəmzidir. Və burada da Primakovun tədbiri keçirilir, sərgi keçirilir. Primakovun yubileyi ilə bağlı sərgi keçirilir. Və bu sərgi də Bakıda və məhz orada keçirilir ki, orada Xocalı soyqırım abidəsi var. Və Azərbaycan diplomatiyası, Azərbaycan siyasəti, Azərbaycan prezident administrasiyası, Azərbaycanın bütün əlaqədar təşkilatları, dövlət strukturları bu məsələdə xəbərdardılar, iştirakçıdırlar, təşkilatçıdırlar və bir ayıb bilmirlər. Yəni, bu məsələ budur. Və bu bir nəbz yoxlamasıydı, yəqin ki, yoxlayırdılar və hesab edirəm ki, bütün bu məsələ hamısı yol verilməzdir və buna görə məsuliyyət daşıyır. Böyükdən kiçiyə hər kəs məsuliyyət daşıyır, o cümlədən dövlət rəhbəri də məsuliyyət daşıyır və dövlətin təmsilçisi də fərqində olmalıdır. Biz belə çıxır ki, sabah heç kəs heç bir əziyyət çəkmədən, belə çətinlik çəkmədən elə ermənilərin də, deyərlər ki, məsələn, Şəginyanın da yubileyin keçirsinlər, yaxud Terpetrasiyana bir desinlər ki, o çox ziyalı bir adam idi, filandı belə desinlər. Yəni, nə desən bu hakimiyyətdən gözləmək olar. Amma bizim gözləntilərimiz Azərbaycan cəmiyyətindən, xüsusilə də gənclikdən və tələbələrdən olan gözləntilərimiz özünü doğrultmadı, təəssüflər olsun. Bu Qarabağ komitəsi ilə bağlı maraqlı bir gəlişmə var. Bu Milli AXCB sədri Əli Kərimli müxalifətin belə deyək, Müsavat Partiyasının qərargahında seçimə dəyin başını bildirdi ki, biz Qarabağ komitəsində iştirak edə bilərik. Müsavat Partiyası verən müsbət cavab verir. Yəni bu Qarabağ komitəsində bu partiyalarda iştirak edərsə hansısa hakimiyyətə təzyiq verir, hakimiyyətə müqavimət baxımından nəsə dəyişə bilərmi? Qarabağ komitəsində belə demək mümkündürsə sıravi üzvlər hər kəs var. Müsavat Partiyasının Qarabağ Komissiyasının sədri Şakir bəy Abbasov, səhv eləmi, soyadım bəlkə düz demədim, üzr istəyirəm, o Qarabağ Komitəsində üzvüdür və kifayət qədər də fəal üzvüdür. Vaxtı ki, Müsavat Partiyasından Razim bəy Əmraslandı, burada iştirak eləyib və son müddətdə, son dövrlərdə iştirak eləmir. Əli bəy Kərimlinin də nümayəndəsi var. Məhəmməd Məcidli burada idarə heyətinin üzvüdür. Qarabağ komitəsinin idarə heyətinin üzvüdür. Orada rəyasət heyətinin üzvüdür. Burada da idarə heyətinin üzvüdür. Demək olar ki, bu və ya digərlərdə də təmsil olunur. Amma bu məsələnin məncə hal-hazırdakı sizin dediyiniz gəlişmə məsələsi Pənah Hüseynin də həmin dəyirmi masada iştirakı ilə bağlıdır və bu qarşılıqlı razılaşma əsasında edilən bir açıqlamadır. Konkret olaraq əslində hər kəs Qarabağla bağlı bir arada olmalıdır. Bütün təşkilatların strukturlarında Qarabağ komissiyaları var, departamenti var, Qarabağ komitəsi var və s. var. Bunların hamısı birləşməlidir. Amma bu birləşmənin də o nəticəsi olmalıdır ki, Azərbaycan hakimiyyətinə təsir eləsin. Azərbaycan hakimiyyətinə Azərbaycanın daxilində heç nə ilə təsir eləmək mümkün deyil. Ona görə ki, İlham Əliyevin məşhur açıqlaması var. Bizə heç kəs heç nə təsir eləyə bilməz. Yəni, belə qəribə bir açıqlamalar var. O cümlədən də ondan sonra da hamı, bütün dövlət strukturlarında təmsil olanlar o cür çıxış eləyirlər ki, bizə heç kəs xaricdən və daxildən təsir eləyə bilməz. Deməli, bunlar təsir etmə, qəbul etmə qabiliyyətini itiriblər. Yəni, qəribə bir şeydir. Amma biz elə bir təsir eləməliyik ki, Qarabağla bağlı Azərbaycanda indi bir yeni bir diskussiya başlayıb ki, nə bilim 10 il, 19 il bundan qabaq, 18 il, 20 il bundan qabaq nələrsə nələrsə olub filan. Azərbaycanda böyük bir dəyişikliyə nail olmalıyıq. O təsir belə olmalıdır. Bu komitədə fəaliyyət göstərənlər hər kəs, yəni xeyli partiyalar var burada, nümayəndələri var dediyim kimi başqa var. Amma sıravi vətəndaşlar da kifayət qədər var.
Heç bir partiyanın üzvü olmayan adamlar da var, mütəxəssislər də var və bu bu komitənin işi əslində Qarabağın azad olunması ilə nəticələnməlidir. Hamımızın işi belə olmalıdır. Amma bu dərin masa ilə bax, həmin dərin masaya sizin münasibətiniz necədir? Ümumiyyətlə orada heyət baxımından, müzakirəli məsələlər baxımından sizin münasibətiniz? İstənilən halda bütün birləşmələri alqışlamaq lazımdır. Yəni 3 adam birləşir, 5 adam birləşir, həmkarlar birləşir, belə deyə mütəxəssislər birləşirlər, hər kəs öz sahəvi birləşmələr var. Bunları alqışlamaq lazımdır. Amma təbii ki, onların hamısının faydalı iş əmsalı da işin xeyrinə olmalıdır. Deyək ki, məsələn, Azərbaycan Xalq Hərəkatı var, burada birləşənlər var. Orada dəyər olması var, orada birləşənlər var. Qarabağ komitəsi var, burada birləşənlər var. Gələcəkdə də hamı son nəticədə uzlaşdırılsın da, onsuz da. O nədir? Orada funksional əməkdaşlıq var. O dəyər olması da belə nəzərdə tutulub. Biz Azərbaycan cəmiyyətində də bu funksional əməkdaşlığı hər kəs öz bildiyi, başa düşdüyü tərzdə izah eləyir. Funksional əməkdaşlıq odur. Siz mənə müraciət elədiniz, suallar verirsiniz, mən də o suallara cavab verməyə borcluyam. Funksional məsləhətçilik odur. Bir dənə sual qoyursan, onun ətrafında danışırsan. Da ondan o tərəfə, məsələ, o məsələ müzakirə olundu, qurtardı, bitdi, bitdi. Azərbaycana belə funksional əməkdaşlıqla Azərbaycanda böyük dəyişikliklərə nail olmaq çox çətindir. Və amma bunu təqdir edirəm. Yəni birləşə bilənlər birləşməlidir. Qoy ağlar ağlardan birləşsin, qaralar qaralarla birləşsin, sağçılar sağçılar, solçular solçular, mərkəzçilər filan hamı birləşsin. Həmin dəyər məsələyə dəvət olunmamağınız heç də bir mənalı qarşılanmadı. Bu nə səbəb nə idi sizin çağırmanız? Ona cavab verdilər. Mən ona nə cavab verəcəm ki, mənim o suala cavab vermək haqqım yoxdur. Nəyə görə? Onlar açıqca dedilər ki, belə məsləhət oldu, amma məsləhətçinin kim olduğunu demədilər. Məsləhətlər şiblər, yaxud məsləhət biliblər ki, belə olsun, bu tərkibdə olsun, olsun. Siz planlaşdırmısınız, mənlə görüşəsiniz, görüşmüsünüz. O da belə. Hökumət, hakimiyyət düşərgəsində də bir yeni bir gəlişmə var, kadrlar dəyişdirilir, müxalifət cəbhəsində bir canlanma var, bu, belə deyək, faiz aylarının bağlı deyək ki, sizcə bu müxalifət hakimiyyətin atdığı adımları adekvat olaraq təməssüsləşə bilərmi? Yəni, hakimiyyətdə, bir araya gələ bilərmi? Hakimiyyətdə dəyişmələr yoxdur. Kadrların yer dəyişməsi dəyişmə demək deyil, kadrların yerini dəyişiblər. O toplananların yerini dəyişsən cəm dəyişmir axı. Bu məsələ belədir. Amma bizim bu məsələnin Azərbaycan müxalifətinə təsiri necə ola bilər, necədirsə filan da bunlar da ayrı bir məsələdir. Ciddi bir müzakirə istənilən məsələdir. Məncə bu dəyişmələrin Azərbaycanın xeyrinə heç bir təsiri yoxdur. Nəsə bir Azərbaycan bundan bir xeyir əldə edəcək filan da. Məsələn, birini dəyişdilər, apardılar, qoydular Elmlər Akademiyasına. Dəfn elədilər Azərbaycan Milli Elmlər Akademiyasının perspektivini və yaxud bütün indiyəcən olanların hamısını dəyişdirərək filan saxtalaşdıraraq, elmi əsaslarından filandan düzəlişlər eləyərək orada Heydər Əliyevin adını daha iri şriftlərlə, daha qızılı hərflərlə yazmaq istəyəcəklər. Başqa bir şey yoxdur. Sizin partiyanızın üzvü, belə deyək, Milli Şəhərin Koordinasiya Şurasının üzvü Oxtay Güləliyev vəziyyətlə bağlı soruşma istəyirəm. Bu, bütün cəmiyyətdə belə fikir var ki, bu qəza yox, sui-qəsd ehtimalı daha çoxdur burada. Və bu maraqlıdır ki, müxalifə, həm milli şüurlə siz tərəfdə bu ictimai komissiya yaradılmalı, bu qəzanın araşdırılması ilə bağlı. Və siz necə fikirləşir, bu qəza araşdırılmalıdır mı? Şübhəsiz araşdırılmalıdır. Allah şəfasını versin Oktay bəyin. Bu məsələyə işıq tutan bizdən başqa heç kəs olmadı. Yəni, biz dedik ki, bu məsələ araşdırılmalıdır. Qəza və qəsd olması müəyyənləşməlidir, mütləq və mütləq. Bu, birinci, deyək ki, inzibati orqanların, hüquq mühafizə orqanlarının işidir. İkincisi də təbii ki, bir ictimai əsaslarla da bir şeylər yaradılmalıydı. Yəni, olmalıydı. Bunun üçün də onun, Oktay bəy, Allah şəfasını versin bir daha, o fəaliyyətini əsasən Milli Şurada davam elətdirirdi, daha çox orada idi, bütün fəaliyyəti orada idi demək olar ki. Siz dediyinizi də yəqin onlar da düşünüblər, nəzərdə tutublar, eləyiblər filan. Heç bir iləlləşik yoxdur, heç məlumat vermirlər cəmiyyətlə bu arada. Ola bilsin ki, məlumat vermirlər, bəlkə də nəsə bir iş görüblər, bəlkə də bir şey yaradıblar, bizim xəbərimiz yoxdur, o da ola bilər. Axırın sual, mən son vaxtlar ölkədə bir tendensiya da var ki, bu qadın hüquqları ilə bağlı çox, daha çox eşidildi bu səslər. Bu feminizm belə deyək,
Bu sizcə bu ölkəyə nəvədir? Ölkəmiz də şərq ölkəsidir, İslam ölkəsidir. Belə deyək, cəmiyyət daha çox müsəlman. Nəvədir bu feminizm ölkəyə? Bizim bu məsələdə feminizmin nə vəd eləməsini bir kənara qoyaq. Ümumiyyətlə, qadına qarşı şiddətin əleyhinə olmalıyıq hamımız. Qadın bizim anamızdır, qadın bizim bacımızdır, qızımızdır, budur bizim. Və biz qadınlara borcluyuq, xanımların hamısına. Onların da bu hərəkətlərini təqdir eləmək lazımdır. Şiddətə son, ondan sonra şiddətə susma və s. bu məsələlərdir. Bu, təbii ki, o elə son nəticədə həm də kişilərin hüquqlarını müdafiə gəlib çıxacaq. Başqa bir şey olmayacaq. Yəni, normalda. Amma bu məsələni qarşılaşdırmaq, dünyanı şərqə və qərbə bölmək doğru deyil. Qadına hüququ ilk dəfə Azərbaycan Xalq Cümhuriyyəti tanıyıb. Avropa bugün bu məsələlərdə önəmli bir rol oynayır, güya öndə gedir filan. 60-cı, 70-ci illərdə bugünkü demokratik Avropanın bəzi dövlətləri 60-cı, 70-ci illərdən etibarən qadınlara səs vermək hüququ, onlara bərabərlik, seçki hüququ verib və s. bunları verib. Bizim indi bu məsələdə başqa nümunələrimiz var deyə, yəni Azərbaycanı bütövlükdə şərq ölkəsi, müsəlman ölkəsi deyib elə geriləmək də doğru deyil, geri itələmək. Yəni, ən azı bunlar faallaşmaq. Yəni, Azərbaycanda qadın, mən biləni qadın hüquqlarına bağlı problem yoxdur. Yox, cəmiyyətdə nə daha hər halda bunu məsələn bir neçə il qabaq gender məsələsini qoydular ortalığa. Çox normaldır, lazımdır. Amma da bu adamlar olmalıdır. Sonra bu gender üsulu, gender prinsipi bunlar olmalıdır. Yəni adamlar, xanımlar bərabər sayda olmalıdır. Sonra da onlar bərabərləşməlidirlər. Siyasətlə məşğul olan da belədir, iqtisadi məşğul olanlar da belədir və s. Yəni bundan darılmaq lazım deyil. Burada mən elə hesab edirəm ki, bizim problemimiz olmasa belə fərdi problemlər var axı. Adamlar var analarına, bacılarına qarşı, hətta həyat yoldaşlarına qarşı biraz kəskindirlər filan belə adamlar var, amma o bütövlükdə cəmiyyətə aid deyil. Amma hər halda bu epizodik də olsa bunlar var. Bu günlərdə bu Real Partiyasının məclis başqanı Azər Qasımlı istifa verdi. Və o da əslandırır ki, Realda kollegial idarə etmədən uzaqlaşır və tək lider komanda formatına keçir. Bu problem bütün partiya üzvləri, əksər partiya üzvlərində də səslənir ki, kollegial idarə etmə Azərbaycan partiyalarında yoxdur. Yəni, siz də çox tez-tez bu məsələdə tənqid edirlər. Bu kollegial idarə etmə niyə yoxdur? Bunun nə mənfi cəhəti var? Belə deyək ki. Valla, bizi tənqid edirlər, haqq edirlər. Biz onlara etiraz eləmirik, eləsinlər. Amma belə deyək də, fakta söykənən tənqid haqq olunur. Təkcə partiyanın adını real qoymaqla, televiziyanın adını real qoymaqla o demək deyil ki, biz hələ bir tövbükdə ancaq Azərbaycan reallıqlarını əşkil etdiririk və s. Yaxud Azərbaycan siyasəti, hələ deyək ki, real siyasətdir. Bu doğru deyil. Onların daxili işləridir, mən də izləmişəm. Mən hesab eləyirəm ki, hər kəs kifayət qədər azaddır, sərbəstdir. Azərbaycanda kollegial idarə etmə məsələsi bizim partiyadan başqa partiyalarda, bilmirəm necədir, bizim qədər demokratik kollegial idarə etmə heç bir yerdə yoxdur. Ona görə də öyle tənqidləri də təbii qəbul edirik. Görürsünüz ki, tənqidə də bizim normal münasibətimiz var. Dostları tənqid edirlər. Azərbaycan xalq hərəkatına bağlı sormaq. Bu xalq hərəkatının müxalif, belə deyim, Milli Şuraya və müsabatla asıq kamp, ciddiyyətlər var. Ən azı sosial şəbəkələrdə bu hissə olunur. Bu xalq hərəkatı mübarizəsini necə aparmaq istəyir? Xalq hərəkatının heç kəsinə ziddiyyəti yoxdur. Xalq hərəkatı özü heç kəsə qarşı deyil. Əslində xalq hərəkatı hər kəsə qucaq açır. Və hesab edirik ki, hamımız bir arada olmağa borcluyuq. Və fikir verirsiniz, hətta kimsə də bu və digər məsələdən danışanda, problemlərimizin həllindən danışanda mütləq hərəkatlanmağı önə çəkirlər. Və xalq hərəkatı da kifayət qədər aktual bir məsələdir. Bir ildən, bir ilə yaxındır da bu məsələ gündəmdədir. Bir aydan sonra bir il olacaq ki, start verilib bu məsələyə. Və hal-hazırda da vəziyyət elədir ki, adını çəkdiyiz və çəkmədiyiz qurumlar. Adını çəkib və çəkmədiyiniz hərəkatlar, birliklər və s. və bütün siyasi partiyalar özlərini xalq hərəkatında tapa bilərlər. Nəyə görə? Biz bu və ya digər adla, klasik xalq cəbhəsi partiyası və digər partiyalar
illərdir mübarizə aparırıq, illərdir siyasi fəaliyyət göstəririk. İstədiklərimizə Azərbaycan istəklərinə nail ola bilmədik. Niyyətlərimizi həyata keçirə bilmədik. Ona görə də hamımız bir arada olanda bəlkə nəsə eləyə bilərik. Bu məqsədlə də bütün siyasi partilərin Azərbaycan xalq hərəkatında və yaxud hərəkatda, adını necə qoyurlar qoysun, bu gün o Azərbaycan xalq hərəkatıdır, birləşməsi çox doğru olardı. Azərbaycandan kənarda olan insanlarımız, Azərbaycanı düşünən insanlarımız, Azərbaycan naminə didərgin düşən insanlarımız bu məsələdə daha çox fəaliyyət göstərirlər və onlar bu məsələni daha doğru qiymətləndirirlər və bir aradadırlar, nəinki Azərbaycan daxilində olan siyasilər. Bizim sabah yol bir sürü bir tədbirimiz var. Beynəlxalq Mətbuat Mərkəzində Azərbaycan Xalq Hərəkatı olaraq ayın 15-də saat 12-də sizi də dəvət eləyirik. Onsuz dəvətinizi demişik, amma buradan da dəvət eləyirik. İştirak eləyin və Azərbaycan Milli Dirçəliş Gününün 31-ci il dönümünə həsr olunmuş bir dəyərli masadır. Bu dəyərli masaya dəvət elədiyimiz insanlar birisi nə soruşur? Soruşurlar ki, siyasiləri, ağır çəkili siyasilər, 30 ildir siyasətdə olan adamlar. Mir Mahmud dəvət eləyir, deyirəm bəli. KXCP adından dəvət eləyirsən, deyirəm xeyr. AXH adından dəvət eləyirəm, Azərbaycan Xalq Hərəkatı adından. Onda deyir fikirləşərik. Görürsünüz Azərbaycanda vəziyyət nədir. Və bu ona görə lazımdır ki, hərəkatlanmaq lazımdır, hamı bir arada olmalıdır. Onda fikirləşərlər. Mən fikirləşərəm, gəlmə gəlmə. Maraqlıdır, xalq burada məsələ, burada bu məsələnin, üzr istəyirəm, insanlarımız ayırd eləməkdə, təkcə cəmiyyətimiz bütövlükdə yox, hətta siyasilərimiz məsələni doğru dürüst ayırd eləməkdə çətinlik çəkirlər və yaxud istəmirlər. Azərbaycan Xalq Hərəkatı nə Mir Mahmuddur, nə Qurban Məmmədov. Azərbaycan Xalq Hərəkatıdır. Sadəcə olaraq biz bunu, bu siyasəti yürüdürük. Qurban Məmmədova görə dəyərli masaya gəlməmək, Qurban Məmmədova görə AXH-yə gəlməmək, Azər Fridoma görə AXH-yə gəlməmək doğru deyil. KXCP-yə görə, Mir Mahmuda görə AXH-yə gəlməmək doğru deyil. Amma bunlar doğru sayılır da. Siz Elçibə yoluna sifariyyə qədər sadiq qalan təhqiq insanlardan birisiniz. Bütün müşahidələr də bunu göstərir ki, heç vaxt çatmamışsınız bu yolda. Ancaq çox maraqlı ki, Azər Fridom kanalı, Qurban Məmmədov öz kanalında Elçibəyin Elçibəyi aşağılayan, belə deyək ki, nüfuzdan salan açıqlamalara şərait yaradır. Sizin onunla bir yerdə olmağınız, bir arada olmağınız yaxşı qarşılanmır, belə deyək ki, çox adam tərəfindən, hətta partidaşlarınız arasında da yaxşı qarşılanmır. Elmidar bəy, Elçibəyi nüfuzdan salmaq mümkün deyil. Elçibəyi aşağılamaq mümkün deyil. Kimsə bunu bu niyyətə düşəcəksə, özü uduzacaq, özü nüfuzdan düşəcək. Onun Elçibəyin məşhur dediyi bir söz var da, hər şeyin zamana ehtiyacı var. Biri budur. Yəni, Qurban bəyin bu və digər dərəcədə məsələlərə yanaşması başqadır. O, onun şəxsi fikridir, özü bilər 92-93-cü il deyək ki, hadisələrinə, o zamana, o illərə münasibətindən irəli gəlir bir yerdə olmalardan və deyək ki, daimi sadaladığı üç adam var, adını çəkir. Mən istəmirəm bu dostlarımın adını çəkim, onların fəaliyyətinə görədir və s. onun şəxsi münasibətdədir. Elçibəy məsələsi, siz Kanal 13 olaraq öhdəlik götürün, həftədə iki dəfə mənə canlı yayım, efir verin, mən Azər Fridomdan imtina edeyim. Mən Azər Fridomdan imtina etməyəcəyim ta o vaxta qədər ki, məni oradan özləri yola salacaqlar. Yəni, deyəcəklər ki, da mənə efir verməyəcəklər. Onda. Mən orada bizim iş birliyimizdə Azərbaycan reallığı, Azərbaycan vəziyyətidir. Buna görədir. Mənim efirim yoxdur, mənim televiziyam yoxdur. Və burada da kim nə deyir desin. Bəyəm mən Qurban Məmmədovdan efirə çıxanda dəyişirəm. Mən Mir Mahmud yox, oluram Qurban Məmmədov. Yaxud Qurban Məmmədov olmur, olur Mir Mahmud. Bu məsələni yanaşma tərzi doğru deyil. Versinlər. AzTV mənə yer versin, həftədə bir dəfə. Digər televiziyalarda həftədə yox, ayda bir dəfə mənə yer versinlər, efir versinlər. Mən hansı efirdən deyirsiniz, hamısından imtina eləyim. Mənim efirim yoxdur. Mən illərlə də mübarizəni aparıram. Məni də tanıyırsınız, cəmiyyətdə də tanıyırlar. Bu gün bu efir Azərbaycana lazımdır. Bu efir təkcə mənə, KXCP-yə, AXH-yə yox, təkcə şəxsimə yox, Azərbaycana lazımdır. Səhvi ilə, düzü ilə, yanlışı ilə, doğrusu ilə Azərbaycana lazımdır. İndi Qurban Məmmədov hamını tənqid eləyir deyə, Qurban Məmmədov belə hesab eləyir ki, o tənqiddən heç kəs yayına bilməz deyə bu məsələyə münasibət belədir. Bax, indi ən məşhur bir məsələ var hal-hazırda. Ciddiliklə indi müzakirə mövzusudur. Axşam da yəqin baxacaqsınız, bunu müzakirə eləyəcək. Axşam mən canlı efirdəyəm. Siz rəhbərliyi üzrə danışın.
Kanal 13 mənə həftədə dediyim kimi 2 dəfə efir vaxtı versin. Dəyişməz özü də. Ha, yəni günün dəyişsin, saatın dəyişsin özü bilər. 2 dəfə efir vaxtı versin. Mən Qurban bəy deyim, Qurban bəy sağ ol deyim, mən getdim Kanal 13-ə. Bu 13 daha yaxşı səslənir deyə. Bu gün də ayın 13-üdür. Getdim 13-ə.